Çörək dizində olan millət yenə çörək davasına çıxdı. Lavaşı erməni çörəyi kimi qələmə vermək istəyən bədnam qonşularımız, bəlkə bir neçə dəfə təkrarlasam yalana inanarlar siyasətindən əl çəkmir ki, çəkmir. Amma bu dəfə lavaşı UNESCO səviyyəsində öz adlarına çıxarmağa çalışırlar. Lakin qədim dövrlərdə olduğu kimi bugün də ölkəmizin mətbəxində geniş istifadə olunan bu təamı özlərinin kimi təqdim etməyə çalışmaları növbəti sərsəmləmələrindən başqa bir şey deyil. Artıq milli kimlik formalaşdırmağa çalışırlar. Milli kimlik də süfrədən birinci ibarət. Süfrə baxanda bir sansı millətindir. İkinci geyimdir. Üçüncü mahnı və rəqslərdir. Ermənilər də bu milli kimliyi yaratmaq üçün ən çox bunları əğz eləməyə və özününkiləşdirməyə çalışırlar. Müasir dövrdə lavaşın xəmiri bir neçə üsulla yoğrulsa da, qədim ənənəyə görə tərkib çox sadədir. Un, su və duz. Dinləndirilmiş xəmir əvvəlcə usta əllərdə diqqətlə açılır, incəldilir, sonra da qızdırılmış daş və ya sac üzərində saniyələr içində bişirilir. İndiki dövrdə lavaşların bir neçə versiyası var. Durojla edirlər, nə bilim, sodayla edirlər. Amma biz həmişə analarımızdan görmüşük ki, undur, sudur, duzdur. Lavaş əslində regionun bir çox ölkələrində hazırlanır. Lavaş, qatırma, fətir, yuxa, yufqa adı ilə bişirilən bu nemətin tərkibi və görüntüsündə cüzi dəyişikliklər var. Ancaq lavaş sözü türk sözü olub layaş, yəni nazik yemək sözündən götürülüb. Erməni dilinin izahlı lüğəti. Müxtəlif ölkələrdə, Vatikanda filan da erməni müəlliflər tərəfindən yazılıb. İzahlı lüğətlərin heç birində nə dolma, nə tolma, nə toli İçindən çıxardılar. Nə lavaşa bənzər və ya digər xörəklərimizə bənzər sözlərin nə bir başa, nə dolayısından, nə transkripsiyasında heç bir şey yoxdur. Ümumiyyətlə isə bu, ermənilərin iddia etdiyi nə birinci, nə də axırıncı belə faktı. Muğamımızdan tutmuş balabanımıza qədər gördüyü hər şeydən göz payı istəyən bədnam qonşularımız süfrəmizə də lap çoxdan göz dikib. Mən bir neçə il bundan qabaq Ermənistan Kulinariya Təşkilatının rəhbərinə Mamulyan məktub göndərdim ki, gəlin oturaq, biz tək otururuq Ermənistan Elmlər Akademiyası, sizin mütəxəssislər və biz. Hətta üçüncü ya bir neçə ölkəni, Rusiyanı, Fransanı, nə bilim, hansını istəyirsiniz, siz Tritiyesku sudiya çağırın. Biz oturaq müzakirə eləyək, görək doğrudan da lavaş, dolma, paxlava, əriştə, nə bilim, bozbaş bunlar hansı millətə məxsusdur, bir qərar verək. Əgər qərar verilsə ki, bu məhsul Ermənistanındır, bu məhsul Azərbaycanındır, elmi cəhətdən əsaslandırılıb, onda buyurun. Əslində, Ermənistan lavaşla bağlı iddialarını bir neçə il öncə sənəd formasında Ermənistan çörəyi lavaş kimi UNESCO-ya təqdim edib. Lakin Türkiyə və Azərbaycanın etirazlarından sonra sənədin adı Ermənistanda lavaş kimi dəyişdirildi. Sənədlə bağlı son qərara isə 28 noyabr 2 dekabr tarixlərində Efiopiyada keçiriləcək qeyri-mədəni irs 11-ci hökumətlərarası komitənin toplantısında baxılacaq.